Salam aleykum dostlar. Bu videomuz biraz uzun olacaq, çox çəkəcək, amma baxmağa dəyər. Ovçular üçün, ovda istifadə eləmək üçün möhtəşəm bir lapatkalarımız gəlib. Universal lapatkalar, üstü qəşəm belə bir çıxolu var, ləzzətli bir çıxolu var. Deməli, təmiz nerjdir, paslanmaz materialdır, alüminiumdandır. Deməli, bu hissədi mişardır, yəni taxta kəsmək üçün, bu hissəsi qazmaq üçün, lapatka bu hissəsi isə balta üçün. İstifadə eləmək olar. Ayrıca 3 cürə açarı da var. Açaq başlıqlarını açmaq üçün. Sonra deməli bu hissədə qəşəm bıçağı var. İti bir bıçaqdır. Deməli bura bağlanır bu hissəyə. Sonra ayrıca şüşə qırmaq üçün, şüşə sındırmaq üçün belə bir ucu biz hissəsi də var. Buyurun baxın. Bax bu cür biz hissəsi də var. Deməli içində ayrıca alov qalamaq üçün, od qalamaq üçün çaxmaqdır. Buyurun, baxın. Bu hissəsi də belə bir atvörka kimi yeri də var. Bu hissəyə bağlanır. Buyurun, baxın. Universal lapatkadır. Çox gözəl, səviyyəli bir şeydir. Deməli, bu hissəsi də bura bağlanır. Demək olar ki, 5-i 6-sı 1-ində. Buyurun, çox gözəl bir lapatkadır, əladır, siz də yararlanın, siz də istifadə edin, hədiyəlik verə də bilərsiniz. Buyurun, sözünüz, istəkləriniz varsa şərhdə qeyd edin, inşallah cavablandıracağım. Diqqətinizə görə hamıya təşəkkür edirəm.